Silah güc, qələbə, müvəffəqiyyət, yüksəlmə və mövqe deməkdir. Yuxu sahibinin dərdbəladan, xəstəlikdən qurtulacağına işarədir. İş həyatında rahatlıq və bol qazancdan xəbər verir. Yuxuda başqasının əlində silah görmək risk və təhlükəni ifadə edir. Yuxu sahibi xüsusilə diqqətli olmalıdır. İnsanın sahib olduğu dəyərlərə diqqət yetirməli olduğu, uzun müddətli bir sevgi həyatına sahib olacağı, ancaq bu sevgidə başqalarının gözü ola biləcəyi kimi yozulur. Yuxuda silah aldığını görmək yuxu sahibinin iş və şəxsi həyatının yolunda gedəcəyinə, dərdlərinin sona çatacağına, hüzur tapacağına dəlalət edir. Yuxuda silah aldığını görmək karyeradakı yüksəlişdən xəbər verir. Yuxuda silah səsləri eşitmək yuxu sahibinin böyük şan-şöhrətə, var dövlətə sahib olacağına, başqalarına əl tutacağına, problemlərin öhdəsindən gələcəyinə işarədir. Yeni layihələri ona uğur və çoxlu pul qazandıracaq. Yuxuda silah mağazasına girmək düşmənləri məğlub etməyin əlamətidir. Yuxuda silah mağazasına girmək yuxu sahibinin maddi problemlərinin öhdəsindən gələcəyini göstərir. Yuxuda silah gəzdirdiyini görmək yuxu sahibinin bütün pisliklərdən, bəlalardan, qəzalardan uzaq olacağı kimi yozulub. Bu yuxu təhlükəsizliyi əlamətidir. Yuxuda silah qaçırmaq yuxuda xaricə silah qaçaqmalçılığı etmək pis əlamətdir. Yuxu sahibinin pis əhval-ruhiyyədə olduğuna, özünü zəif hiss etdiyinə dəlalət edir. Yuxuda silah tapmaq yuxu sahibinin gücə sahib olacağını və yüksələcəyini bildirir. Yuxuda silahdan atəş açmaq yuxu sahibinin özünə yeni ev və ev əşyaları alacağına, qidalanmağına diqqət edəcəyinə, rahat həyat yaşayacağına işarədir. Yuxuda silahla vurulmaq pis insanlardan gələcək təhlükədən xəbər verir. Yuxu sahibinin gördüyü tədbirlər sayəsində işlərinin yaxşılaşacağını, problemlərin aradan qalxacağını və ortaya çıxan mübahisələrin sona çatacağını göstərir. Yuxuda uşağın əlində silah görmək yuxu sahibinin etməməli olduğu şeyi edəcəyi, söyləməməli olduğu şeyi söyləyəcəyi, buna görə problem yaşayacağı kimi yozulur. Yuxuda silahlı əsgər görmək yuxu sahibinin sağlamlıq problemlərinin sona çatacağı anlamına gəlir. Yuxuda silahlı əsgər görmək yuxu sahibinin ətrafından yaxşı xəbər alacağını ifadə edir.